İs hal-hazırda Qubadlı rayonunun Məmər kəndindəyik. Bura kəndin məscididir. 18-ci əsra aid olan dini abidədir. Vikipediyada da var. Maraqlananlar girib bu məscid haqqında orada məlumat əldə edə bilərlər. Gördüyünüz kimi məscidi tamamilə dağıdıblar. Bu tək burada deyil, bütün ərazidəki dini abidələrimiz, məscidlərimiz, türbələrimiz bu formada dağıdılıb amma buranı göstərməkdə sizə əsas məqsədimiz bax gördüyünüz kimi dini məabidədə Allahın evində bax bu qayda da bunların donuz yığımlarıdır. Donuzları belə burada saxlayırlar. Gördüyünüz kimi Allahın evində, məsciddə donuz saxlayırlar. Məscidin ətrafında dini kompleks çoxdur. Mən hələ hazırda indi gedirəm harda ki tövlədə, yəni tövlə olaraq istifadə ediliblər. Donuzları harda saxlayıblar? Həmin yerdə sizə göstərəcəm. Bu, bu yenə Məmmər kəndi istiqamətində, həmin məscidin, Məmmər məscidinin tam yanında tarixi dini abidələrimizdən biridir. Bu gördüyünüz kimi Artıq burada rəsmi olaraq tövlə olaraq bu dini məbədi istifadə ediblər. Gördüyünüz kimi bura peyin yığılıb. Bax buranın isə həmin o dini məbəddir. Rəsmi olaraq tövlə kimi istifadə ediblər. Kənd sakinləri buranı tanıyırlar. Yəni baxa bilərsiz. Baxın, bu tövlə. Rəsmi tövlə kimi istifadə olunur. Bu isə Ərəb dilində burada yazılar. Yəqin ki, bunu mütəxəssislər oxuyub daha yaxşı e, rəy verə bilərlər. Amma bütün bunlar hamısı bax burada Məmər kəndində məsciddə və onun ətrafında baş verir. Baxın, tam dini bir yerdir. Ərəb dilində yazısı, yenə deyirəm, bunu rəsmi kövlə kimi istifade ediyorlar